Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan zəlzələnin baş verdiyi Hatay bölgəsinə səfər edib. Erdoğan, Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Bahçeli ilə birlikdə Azərbaycan Fövqəladə Hallar Nazirliyinin xilas edicileri ilə görüşüb. Türkiyə Prezidenti Azərbaycanlı xilas edicilərlə foto çəkdirib, öz təşəkkürünü ifadə edib. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin qüvvələri indiyədək Kahramanmaraş və Hatayda dağıntılar altından 53 nəfəri sağ, 780 nəfərin isə meydini çıxarıblar.